Ağdam, Xocavənd və Füzuli rayonlarında bərpa işləri birinci nömrəli dövlət proqramı çərçivəsində həyata keçirilir. Bu sözləri Real TV açıqlamasında Ağdam, Füzuli və Xocavənd rayonlarında Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov deyib. Füzuli şəhərində hal-hazırda uşaq bağçası tikilməkdədir və peşə məktəbi tikilməkdədir. Yaxın zamanlarda Memorial Parkın, Füzuli Memorial Parkının Mədəniyyət Naziri tərəfindən və demək Mərkəzi Parkın, Füzuli Şəhər Mərkəzi Parkın Qarabağ Dirçəliş Fondu tərəfindən tikinti işlərinə başlanılacaqdır. Eyni zamanda Füzuli rayonunda Dövlətyarlı kəndinin və Pirəhmətli kəndinin tikinti işlərinə başlanılacaqdır. Artıq o kəndlərdə torpaq işləri yekunlaşmışdır. Prezidentin xüsusi nümayəndəsi Emin Hüseynov qeyd edib ki, Ağdamda 4 kənd tikilir. Xıdırlı, Kəngərli, Sarcalı və Slovakiya mütəxəssislər tərəfindən tikilməkdə olan Qərvənd kəndi, Baş Qərvənd kəndi və biz bu yaxınlarda Evazxanbəyli kəndində də bu tikinti işlərini başlayacağıq. Ağdam şəhərinin özünə isə artıq ikinci məhəllədə demək 66 bin adan ibarət yaşayış kompleksi artıq tikilməyə başlamışdır və gələn ilin bu vaxtlarında Ağdam şəhərinə ilk köçü həyata keçirməyə planlaşdırırıq. Emin Hüseynovun sözlərinə görə bütün işğaldan azad edilmiş ərazilərdə köç plana uyğun şəkildə həyata keçirilir.